Sumqayıtın 65 illiyi münasibətilə biz Sumqayıtlılara belə yüksək qiymət verdiyinə görə möhtərəm prezidentimiz cənab İlham Əliyevə dərin minnətdarlığımızı bildiririk. Məhz İlham Əliyevin apardığı daxili və xarici siyasətə görə biz indiki inkişaf etmiş, gözəlləşmiş, daha da irəliyə gedən Azərbaycanda, suveren Azərbaycanda yaşayırıq və bununla hər birimiz, hər bir Azərbaycan vətəndaşı fəxr edir. Sumqayıtımız da bütün Azərbaycanın bölgələri kimi, şəhərləri kimi gündən-günə abadlaşır, inkişaf edir, gözəlləşir və buna görə də biz dərin minnətdarlığımızı cənab prezidentimizə bildiririk. Sözsüz ki, mən böyük həyəcan içindəyəm. İlk öncə mən ölkə prezidenti cənab İlham Əliyevə öz minnətdarlığımı bildirirəm. Mən sadə fəhlə balası gəlib bütün həyatımı Sumqayıta bağlamış və uzun illərdir, 45 ilə yaxın mən Sumqayıta fəaliyyət göstərirəm və bugün verdiyi bu yüksək ada görə bir daha ona təşəkkür edirəm və əmin etmək istəyirəm ki, bundan sonra da mən var gücümlə Heydər Əliyev siyasi irsinin öyrənilməsi, təbliğ edilməsində və cənab İlham Əliyevin qarşımızda qoyduğu vəzifələrin həyata keçirilməsində var gücümlə çalışacağım.